Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Avroviziya təmsilçilərimizdən olan Səfurə Əliyeva qaynatası mərhum energetika naziri Natiq Əliyevlə bağlı paylaşım edib. Axşam Müqtaz xəbər verir ki, o qaynatasının ölüm ildönümü olduğunu vurğulayıb. Səfurə həyat yoldaşı Fərhad Əliyevin də yer aldığı şəkilə əziz atamız, babamız, böyüyümüz, Allah qəni-qəni rəhmət eləsin sözlərini yazıb. Qeyd edək ki, Natiq Əliyev 2017-ci ildə iyunun 9-unda dünyasını dəyişib. Səfurə və Fərhad cütlüyünün 3 evladı var. Thank you.